Bunlar da hamısı yerli mallarımızdı. Yani yerli yanında başka Rusya'nın, Azerbaycan'ın. Yani bu boş sohbetler gördüm, geldim, çarptım. Bir neçə gün öncə Ermənistan sahibkarlarına məxsus məhsul dolu yük maşınları Moskvanın ən böyük toptan satış bazarlarından olan Food City kənd təsərrüfatı məhsulları bazarından çıxarılıb. Lakin son günlər sosial şəbəkələrdə erməni sahibkarlarının yenidən bazara girdiyi xəbərlər yayılıb. Food City-nin əməkdaşı isə bazarda çəkiliş edərək xəbərin yalan olduğunu və Ermənistandan gələn malların bərpa olunmadığını qeyd edib. Kamran, bax, bura 7-ci krosodur. Bura gəlmişəm, bazı ağzı göysəklər yalandan yayıblar ki, erməni malların bərpa ediblər, nəminə ediblər. Bu hamısı onların yerləridir, qoyub getdikləri yer. Yəni, qoyub getdikləri yer yox, məcburi çıxarılan yerləridir. Bunlar da hamısı yerli öz mallarımızdır. Yəni, yerli yəndə başqa Rusiyanı, Azərbaycanı. Yəni, bu boş sohbətlər gördüm, gəldim, çarptım. Yəni, boş-boş sohbətlər ki, qaytarıb var erməni malların fursitiyə. Provokasiyalar, yəni, bu həllini tapmışam. Sakitləşdin, qardaş. Sən nə qədər durdun, gəldin, bax bura. İndi də buradan çıxıram. Həmin yerlərdən. Yəni, bomboşdur, gördün. Qız, yəni, 6-cı krosstop, 7-dir. Ama yurtta olurlar. Şimdi buradan çıkıram. Kesirem. 6'ya. Onların esas meskeni 7. krostopuydu. Oysa 6'ını da çekeyim ki sakinleşesem. Yani Facebook'ta ve Instagram'da da erası videolara uygulayın kardeşim. Bakıyorum. Bu da 6. krostop. Ən çox orada olurdu, bir də bu altdaba gördüm.